sözü Hacı İlkin qardaşımıza veririk ki, Allah Taala onu yerin göyün bəlalarından hifz eləsin. Və Quran həmişə şəfaətçisi olsun inşallah. Salavat Peyğəmbər cavanına. Allahumma salli ala Muhammed, ali Muhammed, ali أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الله ولقد آتينا داود وسليمان علما وقال الحمد لله وقال يا
وقال ربي أوزعني
يوم